Salam əziz şagirdlər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Bugünkü videomu istədim Rəsulla çəkim. Rəsul mənim əcda şagirdlərimdən biridir və birinci zona imtahanı, yəni 9 mart imtahanını uğurla vermiş şagirdimdir. Mən istədim ki, onun məsləhətlərinə qulaq asaq və imtahanı necə verib, nələrə diqqət yetirib. Çünki o qrupda da bizim müzakirə qrupumuz var. Orada da çox qəşəng məsləhətlərini vermişdi və çox xoşuma gəldi. Həqiqətən də ağıllı davrandı imtahanda. İkinci zona imtahanı verəcək şagirdlər bilirəm ki, hal-hazırda çox həyəcanlıdır. Bir o qədər də həvəsdən düşmüsünüz, amma həvəsdən düşməyə ehtiyac yoxdur uşaqlar. Sadəcə olaraq birinci zonalar biraz qurban kimi oldu, nə mənada? Çünki onlar 2025 və yaxud da 2024 tipli bir şey gözləyərkən qarşılaşdıqları şey biraz zamanla yarışma məsələsi oldu. Buradan bir daha demək istəyirəm, əslində öz şəxsi fikrimi müəllim olaraq. Mən nə düşünürəm? Əslində suallara ilk baxanda necə də qəşəng samballı suallardı demişdim mən də. Rəsul da mənə qatılar məncə. Əslində sualların hər birinə baxanda yəni çox qəşəng samballı suallar. Yazılmayan suallar deyildi. Eynən, proqramda olan suallar idimi? Yəni proqramda olan testlərdimi? Bəli. Dimdən kənar bir şey varmı? Xeyr. Yəni dimin toplarından kənar bir dənə bir sual yox idi. İstər mətndə olsun. Yəni zənginləşdirmə sualıdır, nöqtələri tamamlamadır, xələl-gələr gəlmə sualıdır. Sadəcə olaraq problem nədə idi? Problem sualları o qədər ətraflı istəyir və bir neçə qapalı sualda düşündürücü olduğuna görə onu 3 saata elə Azərbaycan rahat çatdırmaq olardı. Yəni tək səhvləri oldu ki, düşündürücü və ətraflı cavab tələb edən sualların sayını artırdılar. Yəni Azərbaycanda da, riyaziyyatda da açıq tip suallarda. Yəni tək problem budur. Yoxsa orada riyaziyyat adına danışa bilmərəm, riyaziyyatdan bilmirəm. Deyəsən uşaqlar dedi proqramdan kənar bəzi şeylər düşüb. Azərbaycan adına danışa bilərəm, öz fənnimdən deyə bilərəm ki, Azərbaycan proqramdan kənar bir dənə bir şey yox idi. Hamısı normal mətnlərdən olan suallar idi, hamısı qrammatikadakı toplumun sualları idi, fonetika olsun, açıq-aşkar söz olsun, qeyri-adi bir söz salmamışlar. Sadəcə olaraq, deyə bilərsiniz ki, bir dənə bilmədiyimiz söz salmışdılar mətndə. O sözü də həmin abzasda mənasını çıxarmaq olur onsuz da. Yəni qeyri-adi bir şey yox idi. Sadəcə olaraq elədikləri bir səhv oldu ki, vaxt məsələsində uşaqlar, vaxt məsələsində həqiqətən də sizə qatılıram ki, 3 saata o 3 fənni hələ kodlaşdırmanı da çıxsaq, 3 saata 2 saat yarıma o 3 fənni çatdırmaq məsələsi biraz çox çətin oldu. Yəni gərək sürətli beyin olsa, onların hamısını çatdıra bilərdi. Yəni sürətli şəkildə işləyə bilən uşaqlar olsa, çox sürətli. Biraz bu yöndən həqiqətən də sizə qatılırıq, sizin hisslərinizi başa düşürük. Amma yaxşı olacağına inanıram. Xahiş edirəm sizdən bloka tam qaz hazırlığa davam edin. Bunun heyfini blokdan çıxa bilərsiniz. Amma o şagirdlər uduzur ki, bu imtahandan sonra həvəsdən düşür və bloka artıq hazırlaşmır. Ay mən artıq bacarmaram, mən eləyə bilmərəm. Nə bilim, mən üçün artıq çalışanda da əməyimin hamısı çöpə gedir, hamısı zibil oldu və s. və s. Əslində elə düşünməməlisiniz uşaqlar. Həqiqətən deyirəm, indi balların düşmə ehtimalı da var əlbəttə ki, indi blok imtahandan sonra bunlar dəqiq edəcək, hələ bunları deməyimiz üçün tezdir. Amma yenə də belə demək istəyirəm ki, yaxşılarsınız, çox sağ olun. Bəli, amma demək istəyirəm ki, yəni bloka tam qaz davam eləmək lazımdır uşaqlar. İndi Rəsulun məsləhətlərində almaq istəyirəm. Rəsul imtahanı həqiqətən deyirik vaxt çatdırma məsələsi. Rəsul Azərbaycanı da çox qəşəng çatdırıb, maşallah olsun. İndi inşallah cavablar çıxsın, görək necə olur. İnşallah. Bəli, Azərbaycanı da çox qəşəng çatdırıb. Açıq suallar bilirsiniz də 2 suala bərabər idi. Məsələn, normalda toplum mətnlərində bir zənginləşdirmə istəyirdisə, üslubu zənginləşdirmə. Burada 2 dənə salıb, ikisini soruşur, altına xətt çəkilmiş hər 2 cümləni zənginləşdir. Və yaxud da nöqtələr 2 dənədir və yaxud da onu tamamla. Ya da ziddiyyətdə 2 məqam var, onu tamamla. Nə bilim, atalar sözünün 2 məqamla əlaqələndir. Elə bunların hamısı vaxt aparan suallar idi Rəsul. İndi sən necə elədin ki, bəs vaxtını düzgün bölüşdürüb, həm həyəcanlı idarə edib, həm bu il bizim imtahanlarda elə bil ki, səbrimizi sınadılar sadəcə olaraq ki, görək o dözümlülüyümüz necədir də. Biliyimizi, normalda indiyə qədər həmişə biliyimizi sınayırdılar. Amma indi biliyimizlə yanaşı həyatda qalmamızı da sınadılar bu il ki, bəs görək bu uşaq sürətli şəkildə tapa bilirmi? Sürətli şəkildə düşünüb, sürətli şəkildə o açıq sualları köçürə bilirmi kodlaşdırma vərəqinə? Yəni bunlar necə bacardın? Yəni dediklərinizin hamısına qatılam. Həqiqətən də bu birinci zona bizə bildiyimiz şok oldu. Ən azından ikinci zonaları biraz ürəyini buz kimi tuta bilər ki, onlar ən azından bilirlər ki, nə gözləyir onları. Çünki fikirləşin ki, biz imtahana gedəndə birdən-birə sualları görürük. Məsələn, biz topluda işləmişik ki, bir cümləni üslubi xüsusiyyətlərlə zənginləşdirib, orada 2 cümlə idi. Bir məqam yazaq, orada 2 məqam idi.
Bir dənə əsas o şokla başa çıxa bilməkdir, stressi idarə eləməkdir. Məsələn, mən imtahana girəndə nəyi bilsəm də, bilməsəm də, yəni ondan asılı olmayaraq özümü sakitləşdirdim ki, həyəcanın heç bir yararı yoxdur mənə. Əksinə həyəcanın sizə ziyanı olacaq ki, bildiyinizi də səhv yazasınız, diqqət səhv eləyəsiniz. Sonra bu sualı bilmirəm deyib öz-özünüz deyim, ruhdan salasınız. Ona görə birinci açdınız, mən də bilmədiyim suallar ilk dəfə oldu, amma qayıdıb ona baxanda yaza bildim. Açdınız, həmişə sınaqda necə yazırsınızsa, yeni bir taktika heç yoxlamayın. Məsələn, sınaqda Azərbaycan dillə başlayırsınızsa, orada da Azərbaycan dillə başlayın. Yox, qoy ingilis rahat düşüb, ingilisə baxım yox. Birinci imtahan prosesindən danışmaq istəyirəm ki, imtahan başlamadan 3 dəqiqə qabaq sizə kitabçalar paylanır. Normalda səhv eləmirəmsə, kitabçaya baxmağa qoymurlar. Sonra tamamda içəri audio qurğu gəlir, sizə listeningi qoşmaq üçün. Listening özündə sizə əvvəlcədən 2 dəqiqə vaxt verir, sonra listening qurtarır birinci, sonra yenə 2 dəqiqə vaxt verilir. O audio səsin özündədir o, yəni nəzarətçi sizə 2 dəqiqə saymır. Sonra yenidən listening başlayır. Bir dənə başlayanda məsləhətim olar ki, gözünüz sürüşəcək ki, ay ingilisin qrammatikasından nə düşüb, ona baxmayın. Bir dəfəlik fokuslanın listeningin suallarına. Yəni bu birinci zonada çox uşaq gördüyünüz kimi peşman olub ki, bunu eşitmədim. Nə bilim, Mimar Sinanın adı çəkilmişdi, halbuki orada şagirdi idi. Bir də çalışın, orada nəzarətçi sizə təlimat verəcək. Əgər problem olsa dərhal deyin, yoxsa sonradan bilirsiniz ki, bizim yəni təhsil sistemində onu nəzərə almırlar. Bir şey ki, otağa qaydanda üzülü səbəb sayılmır. Azərbaycan ilə onu demək istəyirəm ki, mən qrammatikadan başladım birinci. Qrammatikadan çalışın, o qədər diqqətli işləyin ki, bilin ki, ehtimal ki, ikinci dəfə qayıdıb baxmağa vaxtınız olmasın. Yəni sözün əsl mənasında mən Azərbaycan dilinin qrammatikasına ikinci dəfə demək olar baxa bilmədim. Yəni demək olar bir dəfəlik yazdım ki, əmin olduqlarımı tam yazdım. Bir ya 2 suala baxa bilərəm. O da götürdüyüm variantlara baxdım. Ona da ümumiyyətlə baxa bilmədim. Yəni bəxtim onda gətirdi ki, birinci həqiqətən diqqətlə baxmışdım o suallara. Sonra keçdim mətnə. Mətni birinci ikisində başlığına nəzər saldım ki, söhbət nədən gedir. Səhv eləmirəmsə birinci mətn Dərbənd mətni idi, ikincisi isə parçasılıq sənətinə aid idi. Mən Dərbəndi seçdim elə bir dəfəlik. Biraz publistikdə məlumat daha çox olur deyə bədini seçdim ki, biraz daha rahat gəlsin mənə. Halbuki çox uşaq bədidə biraz əziyyət çəkib. Mənim də ağlım getdi suallara birinci baxmağa. Halbuki heç bir sınaqda suallara birinci baxmamışam. Baxmadım. Səbəbini soruşsaz, mən suala baxsaydım, orada bir çox sualın cavabı bir cümlə ilə mətndə verilmişdi. Yəni o məqam bir cümlə ilə qeyd olunmuşdu. Toxtamış xan, sonra Zormağan xan. Sonra orada əsgərlərin qalan divarlarını dağıtması falan. Yəni ona görə baxmadım, yaxşı da baxmamışam. Baxsa, siz o mətni oxuyanda o sualın cavabını bilməsəz, ağlınız o suala gedəcək ki, ayda bu sualın cavabını mən mətndə oxudum, tapmadım. Qayıdıb bir dənə də oxuyasınız, o da sizə vaxt itkisi yaradacaq. Müəllimənin də dediyi kimi mətni bir dəfəyə diqqətli oxumağa çalışın. Yəni mən ikinci dəfə baxmadım heç bir mətnə. 2 dəfə oxumadın, hə, heç bir mətn? Bir dəfə oxudum. Onun ümumiyyətlə heç bir şagirdə məsləhət görmürəm. Yəni bəzən şagirdlər sualların hamısını variantlarına kimi oxuyur. Tamam, bəzən bəlkə sınaqlarda ola bilər ki, siz suallara nəzər yetirib sonra mətnə qayıtmaq həqiqətən də yaxşı olur sizə effekti. Amma heç olmasa diqqətli baxmayın variantlara. Çünki variantlar göz yaddaşınızda qala bilər. Və qayıdıb mətni oxuyandan sonra indi suallara qayıdanda sən çaşırsan ki, görürsən mən bu məlumatı suallarda görmüşdüm, yoxsa mətndə görmüşdüm. Hətta mətni elə uşaqlar var ki, 200 dəfə oxuyur imtahanda. Mən heç onun tərəfdarı deyiləm. Çünki sən hansı məlumatı harda oxudun bilməyəcəksən. Ondansa bir dəfə oxu, amma öz oxu, qəşəng oxu. Diqqətli oxu, özünü hazır hiss eləyəndə oxu. Bir də sən mətnə başlayanda tam diqqətli mətnə verə bildin. Yəni necə elədin, diqqətini toparladın, belə mətni diqqətli oxuyun. Mənim düzündəyim riyaziyyatın birinci qapaqlarını yazmışdım, açıqların ətraflarını saxlamışdım ki, Azərbaycan dilindən nə bilim məsələn bilirdim ki, birinci riyaziyyatdan başlamışdın. Əslində birinci riyaziyyat. Bu individualdır amma uşaqlar. O deməkdir ilk hamı riyaziyyatdan başlamalıdır. Yəni sən özün sınaqlarda indiyə qədər nəyi sınamısansa, bayaq Rəsulun dediyi kimi onu eləməlisən. Məsələn mən 10-cu sinifə kimi ingilis dilinin qrammatikasından başlayırdım. Sonra gördüm ki, mən ingilisin qrammatikasından başlayanda onsuz da ingilis dili mənə yorulur. Ondan sonra dedim riyaziyyatın qapaqlarından başlayaram. Sonra qayıdaram Azərbaycan dilinin qrammatikasından bir mətni işləyərəm. Bu mənim özümə aiddir bu arada. Uşaqlar sizin necə işləyirsə elə işləyin. İkinci mətnə hoppanmaq yerinə, çünki birdən-birə başqa mövzuya keçə bilmirəm mən. Yəni ağlım qalır birinci mətnin hansı sualın belə yarımçıq yazmışamsa onda. Keçirəm ingilisin qrammatikasını işləmişik. İngilis dili nisbətən daha rahat yazılır. Yəni bilirsiniz ki, çox efor sərf etməyə lazım olmur. O biraz başımı dincəldir. Sonra qayıdıram ikinci mətni yazıram. Sonra da qalan suallarımı ümumi nəzərə yetirəm. Bir də ki, çalışın şey eləməyin. Ay bütün sualları ən axırda hamısını qurtarım, sonra köçürəm.
Yazmısınız ev yoxdur. Azərbaycanla 3 dənə sualınız qalıb, nə bilim ingiliscə 2 dənə, riyaziyyatdan 4 dənə. Ev yoxdur. Əmin olduqlarınızı başlayın cavab kartına köçürün. Mən uje imtahanın 2-ci saat tamam olmamış ingilis dilini falan başlamışdım köçürməyə. Hə, bir də köçürəndə sualların şərtinə bir də baxın. Məsələn, ingiliscə bir sual var idi ki, can't be changed deyildi. Mən onu düzgünləri götürmüşdüm. İkinci dəfə cavab kartına köçürəndə baxdım ki, səhvi soruşur. Ondan sonra variantımı dəyişdim, düz variantı götürdüm. Əmin olmadığınız müddətdə ümumiyyətlə variant dəyişməyin. Məsələn, Rəsul baxıb qayıdıb ki, bəs yox, səhv soruşulmuş, düzü seçib. Yəni əminsinizsə dəyişin aşağılar. Əmin deyilsinizsə variantı özünüzdən təzədən yox, əmin deyiləm, amma bu olacaq yəqin ki, onda qaydım dəyişim. O həqiqətən 99% hallarda qaraladığınız variant elə ən birinci yazdığınız variant düz olur, ikinci yazdığınız variant təzədən düzəltdiyiniz səhv olur. Ona görə də əmin deyilsinizsə variant dəyişməyin. Yəni mən onu sınaqlarda eləyirdim düzünü desəm, sınaqlarda yəni 90% ehtimalda dəyişdiyim variant səhv olurdu. Hətta neçə dəfə olub ki, 100 bal ona görə qaçırmışam. Riyaziyyatdan da, Azərbaycan dilindən də, gəlmişəm 97 yarım almışam Azərbaycandan. Bir dənə nə var, sualın qapalı variantını dəyişmişəm deyə. Bəli. İkinci mətnə keçəndə, bir də mətni işləyəndə məsələn orada sözlərin üstünə bilirsiniz də 1, 2 yazılır. Bilirsiniz ki, o sözə aid 100% sual düşəcək də. Axtarmamaq üçün sonradan. Üstünə o biri dairəliyin ya altından xətt çəkin, ya nə isə eləyin ki, o müəllimin balası. Həmişə deyirəm ki, xahiş edirəm, dairəliyin. Doğrunu soruşursa doğrunu dairəliyin, yanlışı soruşursa yanlış. Çünki sözü bir də axtarmağa əziyyət çəkməyəsiniz. Bir də ki, mən orada bir şey elədim ki, mətni oxuya orada səhv eləmirəmsə kələk söz var idi, o tip sözü. Onu oxuyan kimi hiylə ağlıma gəldi, yanına yazdım. Sonra bilirdim ki, ehtimaldır ki, mən birdən həyəcanlanaram. O yadımdan çıxar. Ağlıma gələn kimi yazdım. O mətni oxuyum, sonra yazarım məsələsini eləməyin. Çünki o ehtimaldır ki, yadınızdan çıxa ağlınıza gələn söz. Çünki həmin sən oxuyanda bədahətən gəlir adam. Bəli. Bir də nöqtələri %100 tamamlaya bilirsinizsə, oxuyanda müəllimə dediyi kimi, oxuyanda ağlınıza gəlirsə, əgər uyğunlaşdıra bilirsinizsə tamamlayın. Yox, 70%-dirsə belə işarə kimi qoyun. Çünki siz onu yazandan sonra o 70% düz olan bir şeydə qayıdıb o suala baxanda yadınızdan çıxacaq ki, bu mətnlə tam əlaqəlidir ya yox. Onu birdən köçürərsiniz cavab kartına. Bəlkə də ikinci ağlınıza gələn daha düz olardı. Onu yəni qeyd eləyin, amma yanına bir ulduz qoyun ki, tam %100 əmin deyiləm də. Nədən %100 əminsinizsə onu yazın. Qapalılarda bir məsləhətim olar ki, orada Toxtamış xanla xüsusiyyət istəyirdi. Halbuki orada Cormağan xana aid bir variant vermişdi. O 1, 2, 3, 4, 5 seçimdə. Ona nə qədər şair səhv yazıb ki, mətndə çox vaxt Toxtamış haqqında məlumat verilib. Axırıncı abzasda Şirvanşah İbrahimin xarakteri haqqında məlumat var ki, nə bilim ölkəsinin əhalisini təxliyə eləyir, qoruyur, tədbirli davranır, ordu hazırlayır falan. Uşaqlar fikir verməyib ki, klasterdə kimi soruşur? Klasterdə Şirvanşah İbrahimi soruşur. Uşaqlar Toxtamışa aid nəyə gəldi yazıblar. Yəni diqqətli olmaq lazımdır. Yəni ona çox diqqət edin. İkinci mətn publisistik mətn. Publisistik mətni normal oxudum. Gördüm ki, orada tarixi məlumat çoxdur. Bildim ki, 100% müəlliməm bizə demişdi ki, nə isə olanda deyək ki, sənə 1566-cı il verib, yaz 16-cı əsr. Müəllimə demişdi ki, ümumiləşdirin. Orada da biraz bizə şok oldu. 2 dənə fakt istəyirdi bizdən, üstünə də bir dənə müddəa istəyirdi. Orada düz məlumat çox idi, amma nisbətən 2 dənə fakt vermək adamın ağlına gəlmir də. Tam fakt lazımdır. Yəni nisbi bir şey yazmaq olmur ora. Mən müddəaya ümumi bir şey yazmışdım ki, yəni Azərbaycan parçası sənətinin qədimliyindən danışılır və bu müxtəlif mənbələrdə öz əksini tapıb, amma vəni ayırmayın cümlədən. Ayrı-ayrı 2 cümlə artıq müddəaya bir cümlə getməlidir. Onu səhv götürmə ehtimalları var. Bir də çalışın o sözlərin mənasına çox diqqətlə, sadəcə mətndə yerinə qoymaqla, orada deyir ifadənin mənasını. O məndə biraz, necə deyim, sual altındaydı, amma şükür ola ki, meyar çıxandan sonra tam olacaq o. Yəni, bir mətndə yerinə qoyun, görün uyğun gəlir, bir də ümumi olaraq. Məsələn, mətndə təyin eləmək, vaxtı müəyyənləşdirmək mənasındaydı. Halbuki bəzi, normalda təyin eləmək deyəndə qərarlaşdırmaq kimi də deyə bildik onu. O biraz mübahisəli idi cavablar çıxan kimi, sonra gördük ki, yox, qərarlaşdırma veriblər bizə. İkinci dəfə Azərbaycanına baxın, o cavab kartına köçürəndə vaxtınız qalıbsa əla. Baxın, qrammatikanın suallarına başdan ayağa baxın demirəm. Prosta o bəzi variantlar olur. Məsələn, A-nın B arasında qalmışsınız. A-dan 90% əminsiniz, B-dən 30. Ona da baxın, eyb yoxdur. Bəlkə 30% əmin olduğunuz düz olar. Vaxtınız yoxdursa çalışın, ona görə birinci dedim ki, ən birinci çox diqqətlə işləyin. Yəni sınaqdakı kimi deyil ora. Yəni mən axırıncı sınaqdan yarım saat tez sıxmışdım, amma imtahanda son dəqiqə, son saniyəsinə kimi yəni əlim dayanmadı. Bir də ki, çalışın, rahat olun, amma çatdıracam ağlına 100% rahat olmayın da. Özünüzü psixoloji elə hazırlayın, o düzdür. Amma bilin ki, çatdırmağınız 100% deyil, ona görə özünüzü hazırlıqlı edin ki, o son yarım saat, son 15 dəqiqə qaldı sözünü işləndə sizə həyəcan gəlməsin. Çox insanda var ki, mənim hazırlıq yoldaşlarım o sözü işləndə həddindən artıq həyəcanı, o şey bildiyi yadından çıxıb.
bir yüngül mənə də həyəcan gəldi son 15 dəqiqə sözü deyiləndə. O da normal haldır ki, bilirsən ki, yəni indiyə kimi çəkdiyim əziyyət Azərbaycan dilindən, riyaziyyatdan, ingilisdən indi birinci, ikinci qrupları demirəm. Yəni əziyyət uje qurtarır da. Buradan sonra Azərbaycan dilindən ingilis dili yoxdur. Rəsul bir də sözün kəsirəm üzr istəyirəm. Rəsul bir də orada qazanıb ki, Rəsul özünü toparlaya bilib. Yəni görüb nəsə həyəcan gəlir, o ki deyirlər son 15 dəqiqə falan. Rəsul onda həyəcan gəlsə də özünü tez ələ ala bilib. Yəni necə deyim, nazlanmaq da yaxşı bir şey deyil uşaqlar ki, ay biraz özümə gəlim, 5 dəqiqə durun, tamam 2 saniyə dura bilərsən, 2 saniyə bir dənə dərin nəfəs ala bilərsən. Rəsul həmin an özünü toparlayıb və cəld bir şəkildə kodlaşdırmağa davam edib. Hətta bir də uşaqların belə bir problemi də var ki, imtahana başlayanda vaxt çoxmuş kimi görsənsə də adamın canında bir rahatlıq olur. Hələ tam öyrəşməmisən suallara, yavaş-yavaş baxırsan. Məncə mən elə düşünürəm ki, bəlkə indi Rəsulun fikrinədir. Mən elə düşünürəm ki, uşaqların ilk 1 saatdakı sürətindən son 1 saatdakı sürəti eyni deyil məncə. 100% Çünki yavaş-yavaş başlayır. Gördük ki, artıq vaxt gedir, vaxt qalmır, fənlər, suallar qalıb, təzdən tezlənir. Amma ağlı davranıb məncə əvvəldən tez başlamaq lazımdır ki, artıq mən bir də Rəsul, məsləhət görürsənmi ki, birinci hərfənin asanlarını tez aradan çıxarmaq? O deyirlər ilk 1 saatda 50% işini görməlisən. Bunu tövsiyə edirsən? Mən deyim də mənim ilk yarım saat necə oldu, hələ yadımdadır. Normalda nəzarətçilər 1 saatdan bir xəbər verir ki, sizə 1 saat getdi, 1 saat getdi. Bizə yarım saatdan bir xəbər verirdi. Yəni yaxşı nəzarətçi düşmüşdü bizə. Orada suallara baxanda mən ilk yarım saata ingilisin listeningini yazandan sonra ona təxmini bir 7 dəqiqə gedirdi. 2 dəqiqə, 2 dəqiqə ara, 1-2 dəqiqə suallara baxmaq təzədən, bir də 2-3 dəqiqə listeningin özü vaxt alır. Sonra qrammatikaya gözüm çatdı. Asantları tez yazdım. Çünki ingiliscə mən başlamaq istəmirdim. Əvvəldən riyaziyyatdan başlamışdım. Yenə də sınaqlarda necə idi elə başlayacaqdım. Həmişə riyaziyyatdan başlamısan, hə? Riyaziyyatın qapalılarını yazdım. Açıqlarına baxdım, bir-ikisini yazdım. Sonra gördüm ki, o birislər yəni bəlli olduğu qədər çox vaxtım alacaq. Dedim mən bunu yazsam, mən nisbətən texniki fən yönümlüyəm deyə dedim birdən Azərbaycan dili çox vaxtımı alar. Qoy Azərbaycan dili qrammatikalarını zad yazım, sonra qayıdaram bu riyaziyyata. Çünki nisbətən bilirsiniz ki, texniki fən yönümlü uşaqlar Azərbaycan dili kimi fənlərdə çox da yaxşı olmur da. Mən müəllimənin istisnalarını, qaydalarını, taktikalarını öyrənə-öyrənə özümə inkişaf elətdirdim. Yəni müəllimə bilir ki, mən Azərbaycan dilinə vaxt ayırırdım, amma texniki fənlər qədər ayırmırdım. Yenə də şüurla yaxşı nəticə göstərdim Azərbaycan dilindən. Rəsulla biz bəzən dalaşırdıq hətta, dalaşa-dalaşa. Günə bir mətn marafonunu tərbiyə eləməklə Rəsul at olar mənə. Sonra sınaqları, test sınaqlar işləyirik. Sonra model sınaqlarının hamısının izahını, kaydını, videosunu, onlayn əlavə, Strat qrupunun kaydılarını. Son bir neçəsini hətta çatdırmadı. Son 3-4 günü normal işləyə bilmədim Azərbaycan. Amma 3-4 gün mən də üstünə düşmədim son 3-4 gün. Çünki hamısı belə yığılıb üstünə atanda elə də yaxşı effekt vermir. Onsuz da çox şey çatdırmışdıq. Yəni hər şey proqram bitirmişdik. Sadəcə olaraq əlavə şeylər işlədirdim deyə o əlavə şeylərində hamısını eləsinlər istəyirdim. Əlavə günə bir mətn istəyirdim hamısını təhvil versin. Son 2-3 günü onları bir dənə çatdırmamışdı. Amma buna rəğmən yəni əməyimizin qarşılığını aldıq. İnşallah indi cavablar çıxsın. Hər şey tam rəqəm demirik. Göz nəzərindəyiz. Ən böyük məsləhətim olar ki, Azərbaycanda yəni mənim bütün yaza bildiyim sualları ora çatdırmamın səbəbi o idi ki, mən birinci ümumiyyətlə mən Azərbaycanın açıqlarını belə yazırdım. Məsələn, bu boyda cümlə var. Götür onu belə elə, kodlaşdır elə bir. Öz ağlında məsələn sözləri qısalt ya işarə qoy mətninə. Məsələn, orada mən 44-cü sualın cavabı bu isə bir dənə belə işarə qoyurdum. 44-cü sual yazırdım. Hətta 44 yazırdım bir dəfə ora ki 44-ün cavabı burdadır. Açıqları isə qısaldır. Məsələn, orada deyir ki, Cormağan xanın sözüdə bir dialoqudur ya verdiyi əmrdir. Orada bir dənə yazdım ki, Cormağan xanın dediyi söz. Bir dənə də mətndə ora ox qoydum. Çünki onu mən ora köçürsəm, biri var 3 cümlə köçürdüm, biri var 2-3 söz yazdım, söz birləşməsi yazdım ya bir cümlə köçürdüm, cavab kartının hamısını köçürdüm. Çünki ona baxanda onsuz yadıma düşəcək ki, burada harda nə deyib. Bilirsiniz ki, o adicə faktda istən mətndəki sözü istəyir də, orada özünüzdən nə isə əlavə eləmirsiniz. Fakt olaraq mətndə nə yazılıbsa, onu götürüb oraya yazırsınız. Ona görə işarə qoyurdum ora ki, məsələn, bu birinci fakt, bu ikinci fakt, elə yazırdım. İkinci mətni isə, inanırsınız, mən ilk yarım saata listeningi işlədim, riyaziyyatın qapalılarını işlədim. İlk yarım saat. Hə, ilk yarım saat ərzində. Bir də qrammatikanın çox hissəsinə baxmışdım ingiliscəsindən. Son yarım saatda isə Azərbaycan dili ikinci mətni sıfırdan oxuyub işləmişəm. Riyaziyyatın bəzi ətraflarına baxıb yazmışam. Üstünə üstəlik ki, ingilisin essesini yazmışam son yarım saata. Yəni təsəvvür edin ki,
son yarım saat mənim əlim dayanmadı. Ona görə müəllimə dediyi kimi ilk 1 saatda maksimal sürətlə yazın. Demirəm mən diqqətsiz yazın, belə nə gəldi, variant yazın. Sadəcə beyninizi aktiv halda başlayın. Yəni yavaş-yavaş getməyin ki, hə bu belədir, bu belədir. Biraz beyninizi məcbur eləyin ki, sürətli işləsin. Çünki o prosesdə olsa imtahandan başqa heç nə fikirləşməyəsiniz də. Ağlınıza gəlməsin ki, ay axırın nə olacaqsa. Axırını çıxandan sonra fikirləşərsən, ona yəni bir ömür vaxtın olacaq. Ondan sonra indi həmin prosesdə yapışas, heç axırını fikirləşməyə ehtiyac olmasın. Amma son yarım saatda da çatdırmamın səbəbi o idi ki, ikinci mətni mən bir dəfəlik cavab kartını işlədim, ətraflarını falan. Ümumiyyətlə mən kitabçamda ikinci mətnin ətraflarında heç nə yazılmamışdı. Kitabçanda ikinci mətnin açıqları boş idi bəli. Müəlliməyə gəldim, yadımda, hətta orada yazanda dedim ki, heç olmasa bunları yadımda saxlayım. Müəlliməyə gəlib deyirəm ki, təxmini bal çıxarda bilərik də. O şükür yadımda qalmışdı hamısı həyəcandan. Qapalılarını da yazdım, əmin olduqlarımı bir dəfəlik köçürdüm. Bir dəfəlik cavab kartını yazdım, birdən yazarsınız A variantı. Sonra görərsiniz yox, A deyilmiş, B'ymiş, peşman olmayasınız sonra. Yəni ümumi məsləhətim həyəcanlanmamaqdır, stressləməmək. Təlaşı idarə eləmək. Rəsul həqiqətən də ən çox onda qazanıb ki, təlaş gələndə belə özünü idarə eləyə bilib, bir də vaxtını düzgün bölə bilib, hətta son yarım saatda təmiz stresslərin hamısını keçirməyə. Yəni o yarım saatdakı bir mən biləyim bilir, onu bir mən biləm ki, nə qədər əziyyət çəkmişəm də. Yəni stres sizə heç nə gətirməyəcək də, alacaqsınız. Bir şey ki, mən yaxşı, deyərsiniz ki, necə stresslənməyim, nə bilim, əziyyət çəkmişəm, həyatımın kiçik bir hissəsini həll eləyir, yəni ilk məqsədimə çatmağa daha da yaxınlaşıram. Sən stressləndə daha uzaqlaşırsan ondan. Yəni, mən stressləndim, həyəcanlandım. Hə, normal bir şeydir ki, oxumuşam, əziyyətimin qarşılığını almaq istəyirəm. Amma bir şey ki, sən özünü geri salasan da, oxuduğun 100% oxumusansa, sənin o 20% getdi elə bir oradan o həyəcandan, heç ağlıva gəlmə ehtimalı azalır onun. Onunsa sakitcə get, denən nə keçmişəmsə yazacam, yəni imtahanda. Bu qeyri-adi bir şey yoxdur. Yəni, müəllimə də baxdı suallara, heç biri qeyri-adi deyildi. Prosta vaxt alan suallar idi. 3 saat yarım olsa... Stratejik yanaşıb ağıllı davranmaqdır. Bizdən sürətlənməyimizi mi istəyirlər? Sürətlə. İmtahana hələ 2 gün var da, indi videonu yayınlayacağam. Bax, 2-ci zonalar. Vaxt qoy, 35 dəqiqə. 35 dəqiqə Azərbaycanda 30 sual işlə. Vaxtla yarış. Sadəcə səndən onu istəyirlər. Yəni, hal-hazırda bu iki mottomuz sürətləndir uşaqlar. Çünki vaxtımızı... Sürət qrupu. O qədər sürət qrupu dedi. İndi sürət imtahanı oldu həqiqətən də. Sürət qatarı kimi. Sürət imtahanı. Həqiqətən bu dəfə sürətinizi yoxlayırlar uşaqlar. Sizdə onu nəzərə alıb. 2-ci zonalar əslində çox şanslıdır məncə. Yalandan buradan azdan tutuqlar. Onlara şok olmayacaq ki... Sizin üçün şok olmayacaq və sizin hələ də vaxtınız var ki, zamanla yarışası şey eləyin. Otur 3 saatlıq şeyi, 2 saat vaxt qoy. 2 saat vaxt qoy, 3 fənni işləməyə çalış, zamanla yarış və çətin cədvəl tipli suallar işlə, düşündürücü suallar işlə. Düşündürücü sual test tapmağa çalış. Bu qədər. Bunları eləsəz 2-ci zona məncə çox rahat verəcək imtahanı. İmtahan asan olacaq, yox. Yenə iyi səviyyədə olacaq uşaqlar. Sadəcə olaraq siz 1-ci zonalar qədər əziyyət çəkməyəcəksiniz. Çünki həm psixoloji olaraq buna artıq hazırsınız, həm də əgər dediyimi eləsəz, belə zamanla yarışası sınaqlar işləsəz, sizin üçün həqiqətən o əzab, əziyyəti siz çəkməyəcəksiniz. Sizdə rahat olacaq. İmtahan asan olacaq demirəm. İmtahan da eyni səviyyədə olacaq. Özünüz rahat olasınız. Bəli, siz rahat olub, siz rahat yazacaqsınız. Yəni sizin üçün imtahan rahat olacaq. Birinci zonada imtahan vermiş birisi olaraq deyirəm ki, o şoku siz yaşamayasınız da. Yəni ən azından bilirsiniz ki, siz vaxtla yarışmalısınız, sizə vaxt alan suallar çıxacaq. Yəni Azərbaycan dilinin məsələn ilk yarım saatdakı sürətimdən son yarım saatdakı sürətim bir deyil. Çünki mən həmişə sınaqları çatdıran, test çatdıran biri olmuşam. Normal olaraq imtahanı daha rahat gözləyirəm. Mən diqqət səhvi çox eləyən insanam. Dedim normal sürətdə yazdım. Heç olmasa diqqət səhvim olmasın. Daha yüksək nəticə gəlsin. Yaxşı ki, sonradan ona fikir verib sürətlənmişəm. Yəni, bir çox dostum var ki, çox yaxşı oxuyur, çox yaxşı nəticə gözləyir. Sırf həyəcan ucbatından, yəni balın neçə bal salıb aşağıda. Bir də ki, özünüzü sıxmayın ki, bu birinci zonaları belə saldılarsa, mən nə edəcəm? Mənim dostum 290 yığırdı, salıb 230, mən 250 yazıram, mən nə edəcəm? Ona elə fikirləşməyin. İnşallah ki, nə yazasınızsa ondan artıqını yazarsınız. Yəni, ən yüksək nə qədər nəzərdə tutursunuz. Bunu uğur qazanır. Birinci zonanı müharibədən uğurla çıxmış şagirdi Məcdahan deyir. Bəli. Yəni, məsləhətim odur ki, ürəyinizi sıxmayın. Yaxşı olacaq hər şey. Bir də ki, o son 2 gün ərzində oxumaq deyilsə, o biraz individualdır. Uşaqların özündən asılı. Şəxsən mən oxumuşdum. Mən imtahan qabağı da oxumuşdum. Çünki bilirdim ki, həyəcanım yox idi. Biraz çətinlik çəkdiyimiz mövzuları təkrarlayın. Çünki rahat bildiyiniz mövzular, onlara üzdən baxın. Çünki ondan da səhv çıxma ehtimalı olur. Bir də görürsünüz, mən mövzunu bilirdim, amma kiçik bir şey yadımdan çıxdı. Məsləhətim o,
əsas qaydaları təkrarlamaqdır. Müəllimənin yazdırdığı qeydlər, götürdüyünüz qeydlər dərsdə. Son 2 günü də 100% rahat yatdım. Yəni mən həyəcandan çox fikirdən yata bilmədim. Mən gecə 4-də yatmışdım. Xəstələnə getmişdim. Siz özü 2 gün qala xəstələnmişdim. Nəyin istəyin, xəstələnməyin. Xəstələnsəz belə sırazı necə deyim, özünüzə yaxşı baxın ki, tez sağalasınız, tez özünüzə gələsiniz, halsız olmayasınız. Bir də ki, qətiyyən dərman atmayın. Yəni müəllimə bunu 100% sizə deyib, heç dərman atmayın. Dərman atan tanışlarım var, həyəcanlanıb, nə bilim problem yaradıb. Mən dərman atmadım. Yəni baş ağrısından ölürdüm, onunla belə dərman atmadım ki, imtahana girsəm. Zəhərləyə bilərsiniz uşaqlar, əsla eləməyin. Normal yazacağım bir şeydə bərbad eləyəcəksiniz uşaqlar. Dərman atmayın. Dərman burdadır. Psixoloji olaraq özünü rahatlaşdırmalısınız. Bir də imtahan prosesində gördüyüm bir şey var. Mən eləmədim düzü. Gördünüz narahatsız, imtahan başlamamışdan qabaq zaldan çıxıb təzədən qayıtmağa icazə verilirdi. Görsəz ki, özünüzə gələ bilmirsiniz, gedin əl-üzünüzə su vurun bir dənə. Bəlkə o anlıq şok yaradar, özünüzə gələrsiniz. Onsa imtahan binasına yəni ən az yarım saat yəqin ki, tez girəsiniz. Çox insan elə gedir. Elə girsəz, oturun, prosta sakitləşin. Mən arada gördüm ki, biraz sıxıntı gəlir ürəyimə, sıxılıram. Nisbətən 3 saat beyin dayanmadan bir şeyə fokuslana bilmir də. Arada pəncərədən belə çölə baxırdım ki, biraz başım qarışsın, biraz günü görüm, havanı görüm, belə aydınlansın da gözüm. Çünki sırf kitabçaya baxanda istər-istəməz sizə qısılma gələcək. Amma bunu dediyimiz səhv götürün. 2 dəqiqə durub belə çölə baxmayın ki. 5 dəqiqə artıq overthink saatınız gəlməsin. 1 dəqiqə də sizə önəmlidir orada. Prosta 2-3 saniyə baxın ki, gözünüzün ağrısı getsin, nə bilim, başınız açılsın, sonra təzədən qayıdın ora, olsa qayıda biləsiniz sonra. Yoxsa belə fikir eləsəz, fisoda elə bir orada 5 dəqiqəmiz getdi. Yəni ümumi olaraq bunlardır məsləhətimiz. Bir də qol saatı götürmüşdün. Mən götürməmişdim, götürəcəkdim düzün desəm, amma xəbər edirlər deyə saatı götürməmişdim. Məsələn, bir tanışım var ki, deyir ki, mən narahat hissə götürməsəm, götürsəz mütləq elektron yox, adi qol saatı götürün. Üstünüzdə pul zat heç nə olmazsa, mən heç nə aparmamışdım. Bir dənə ruskavuz olsun, bir də imtahan vərəqəmizdir. Də yaxşı yazan qələm olsun uşaqlar, xahiş edirəm. Nə yayılan, nə də ki, bozbulan. Hər ehtimala da 2 dənə götürün. Bir də məsləhətim olar ki, mən ona çox fikir verdim. Mən fikir verən insanım ona. Ruçka yoran ruçka olmasın. Bilirsiniz ki, bəzi ruçkalar ilişə-ilişə yazır. Demişdim, Saidə Rəsul videonu izləyə bilməmişdim. Yəni bir şey ki, mənim atdığı videolara, səslərə heç qulaq asa bilmədim də demək olar. Yəni öz ağlımda nə var idisə elə də imtahana getdim. Son gün 2 gün qalmış. Mən video çəkmişdim. Xəbəriniz var yəqin ki. Bir o video, bir də şagirdlərimiz 19 dəqiqə səs atıram həmişə imtahana getməmişdən qabaq. Rəsul necə panika eləmişdi, necə beynində fikirlər var imişsə, heç 4-ə qədər də o fikirləri yatmağa qoymayıb. Nə səsə qulaq asa bilməyib amma. Nə də o imtahan qabağı video məsləhətə qulaq asa bilməmişdi. Amma onsuz da 1 il ərzində 2 il rəsm şagirdimdir. O qədər beyinlərini xarab eləmişəm ki, əslində bütün məsləhətlər bilir, mənim yerimə heç o da danışardı. Belə baxanda həqiqətən videodakılar hamısı bilirdi onsuz da. Hə, bizdə də ki, o belədir. Nisbətən özümün eşitməyi daha yaxşıdır, lap diqqətlə qulaq asın. Yəni hər şey yaxşı olacaq. Onu bilin ki, universitetə girmənin məsələsi bu onsuz da sən buradan belə yazmısansa, sənin yanındakı da buradan belə yazacaq. Ballar da buradan belə düşəcək. Bəli, bunu başa düşmürəm. Yəni məsələn sən normalda deyək ki, 550-600 ilə girəcəyin yerə 530, 580, nə bilim 500-550 ilə girəsiniz də. Yəni bu problem deyil. Sadəcə adı olacaq ki, 2026-dakı uşaqlar nə bilim 250 yazanla 2025-dəki 280 yazan biridir. 2025-i pisləmirəm uşaqların. Prosta yəni göz qabağındadır ki, onların imtahanla bizimkinin arasında yerlə göyə qədər fərq var da zaman baxımından. Bir şey ki, 2023-ün məzunları belə deyir ki, çətin idi. Yəni belə baxanda biz indiyə kimi ən böyük haqsızlıq olmuş zonanı ili 2023 olaraq qəbul edirik. Onlar özləri belə deyir. Bir də o yatmadan qabaq telefona çalışın baxmayın. Mən 4-ə kimi yatmadım, amma telefonu əlimə almadım ki, alsam həm başım ağrıyacaq, həm şüa yoracaq məni. Plus da ki, yata vəbşə yuxum qaçacaq. Nəyin hiss edin, lap sıfır yuxunuz gəlsə də telefonu əlinizdə almayın. Mən öz-özümə yoruldum, yatdım. Yəni fikirləşməkdən yoruldum, yatdım. Yəni inşallah ki, yaxşı olacaq. Özünüzü hazırlayın imtahana. Bir də valideynlərimiz bir çox uşaqda o problem var. Mən onu əvvəldən demişdim, məndə elə bir problem olmadı. Valideynləriniz sizi həyəcanlandırsa, açıq-aydın deyin ki, amma normal şəkildə, sakit bir şəkildə ki, mən də həyəcanlıyam. Həyəcanımız olsa belə mənə bəlli eləməyin. Çünki imtahana gedəndə sizin valideyninizin həyəcanlı olmağını görsəz, vəbşə həyəcanlanırsınız. O problem yaradacaqsa. Ondan sonra valideynimizə bir yüngül elə bir bildirin ya özünüz deyənmişsə, müəllimənizə deyin, müəlliməmiz desin ki, bəs həyəcanlandırmasın da sizi. Valideynlərdən də bir şey asılıdır ki, o uşağın həyəcanının bir hissəsi valideyndən asılıdır. Valideyn həyəcanlanırsa ki, nə olacaq, nə edəcəksən, yaza bilərsən. Uşaq da öz-özünə suallar verməyə başlayacaq ki, ayda görürsən mən nə edəcəm, yazacağam mı, yaxşı olacaqmı? Yəni belə, ümumi imtahan prosesi belədir. Yəni məsləhətim əlinizi bərk tutun, cəhd tutun.
Təşəkkürlər Rəsul, məsləhətlərini bölüşdüyün üçün. Həqiqətən də mənə çox qəşəng məsləhətlər. Uşaqlar, hər hansı bir sualınız varsa rəylərdə də yazarsınız. Rəsul özü cavablandıracaq, söz verib. Yəni nə sualınız varsa, nəyi əmin deyilsinizsə, nəyi necə eləməyinizi, nəsə də ümumiyyətlə imtahanla bağlı nəsə sualınız varsa, mütləq rəylərdə qeyd edərsiniz. Sözümün canı, bizim birinci zonadan çıxardığımız əsas dərslər nələr oldu uşaqlar? Birinci zonadan çıxardığımız əsas məsələ o oldu ki, biz imtahanda diqqətli olmalıyıq. Maksimum diqqətli olub sürətli işləməliyik. Yəni bu il bizim bayaq dediyim kimi mottomuz sürətli olmaq oldu. Yəni təkcə bilik sınamır orada. Sən biliyini sürətli tətbiq edə bilirsənmi? Və plus da Azərbaycanın açıq suallarında hamısından 2 şey istəyir. 2 məcazi, 2 fərqli məqam və 2 ziddiyyət. Gözləmirdik biz. Eynən, sən onları kitabçaya səliqə ilə muncuq kimi kitabçaya yazım, sonra kodlaşdırmaya köçürüm eləyənməzsən artıq. Məsələn, Rəsulun dediyi bir şey də yaxşıdır ki, o görüb ki, çox vaxt aparacaq bunları həm kitabçaya köçürüb, həm kodlaşdırmaya köçürmək. Ona görə də o birbaşa şifrəli nə yazacağını belə başa düşəcəyi tərzdə kitabçaya qeyd edib ki, bunu yazacağam və birbaşa da kodlaşdıranda elə cavabların hamısını kodlaşdırma vərəqinə köçürüb. O da vaxt qazandırır, həqiqətən. Çünki Azərbaycanın açıq suallarda çox vaxt aparır. Yəni bu imtahanda hər şey 2 istədiyinə görə. Ona görə də o da yaxşı bir taktikadır. Bir də sən ingilis dilində demişdin ki, listening gəlməmişdən əvvəl açar sözlərin altına xətt çəkmirsən. Məsələn, orada not only tipli sözlər olur. Onların altından xətt çəkin, always. Çünki bəzən məsələn always verir sənə variantda, amma səsləndirmədə deyir ki, usual-da, yəni əsasən həmişə eyni bir şey demək deyil. Əsasən o deməkdir ki, vaxtın çox bir hissəsi. Yəni deyir ki, mən vaxtın çox bir hissəsini Azərbaycan dilində oxuyuram. O demək deyir ki, mən həmişə Azərbaycan dilində oxuyuram. Halbuki başqa fənlərdə oxuyuram axı. O sözlərə diqqət edin, altından belə xətt çəkin. Sonra insan adlarının altına xətt çəkin. Məsələn, nəsə bir şey necə deyim, yaradılanda çox vaxt başqa bir insanın adını verir. Halbuki onu başqa bir insan yaradır. Məsələn, telefonun yaradılışına A insanın adını verir. Variantda sənə B-ni qoyub. O yenə də deyirəm, müəllimin dediyi kimi, orada düzü, səhvi istəyirsə onu da altından xətt çəkin. Bir də ki, o ümumi listeningdə açıqlar gələn moment var. O cümləni diqqətlə beynimizə yerirdin ki, o cümləni eşidən kimi gözünüz sürüşsün, açığa yaza biləsiniz. Mən şəxsən həmişə listeningi demək olar birinci dəfə eşidirdim. Bu səfər elə oldu ki, birinci dəfəyə hamısını yaza bilmədim. O adult life olan hissəni eşitdim adult, amma inanmadım da. Dedim fərqli bir söz olar. Gördüm yox, ikincidə elədi. Yəni onu da ən yüksək ehtimalda eşitdiyinizi yazın ki, bəlkə sən inanmırsan, amma düz eşitmisən də. Bir də ki, orada sifətin istədiyi sözü mən həmişə yanına yazıram, onun altına xətt çəkirəm, yanına bir boş yer qoyuram ki, sifətini oraya yazım. Onda səbəbi odur ki, o sözü eşidən kimi psixoloji olaraq gözüm, yəni şuuraltı gözüm sürüşür ora, onun yanına yazıram. Ən pis ehtimalda eşitməsəz, buraxılış sizdən heç nə yetmir. Ağlınıza hansı sifət gəlirsə, ən uyğunu onu yazın. Bəlkə yəni düz fikirləşirsiniz. Çünki bir çox uşaq var ki, eşitmir, boş qoyur. Yəni 1% olsa belə onun düz olma ehtimalı sənə oradan 5-dən çox bal gətirir də. Yəni o fürsətdən istifadə edin, tək eşidəsiz hamısını, yəni problem olmasın. Problem olsa onsuz da nəzarətçiyə bildirəsiz, o bərpa olunacaq. Yəni problem olsa belə başınızı qaldırıb nəzarətçiyə belə baxmayın. Eşitdiyiniz yerləri yazın. Çünki ehtimal odur ki, bilirsiniz də, yəni bir çox nəzarətçi qoymur. Bizdə səslə problem olmadı. Mən 9-a imtahan verəndə olmamışdı. İnşallah sizdə də olmaz. İnanmıram ola. Çünki birinci zonan bu qədər şikayətindən sonra imtahanda bir dənə də problem çıxsa, ikinci zonada üstlərindən düşəcək. Yəni nə birinci zonadan asan gözləyin, nə çətin. Çünki reallığı deyilsə, asan da olsa həm bizə haqsızlıq olmuş olacaq. Mən demirəm sizə çətin düşsün ümumiyyətlə. Həm də ki, birinci zona vəbşey ayaqlanacaq. Çətin olsa siz deyəsiniz ki, necə yəni birinci zonaya çətin salmısınız, bizə vəbşey çətin salırsınız. İkinci zona daha da ayaqlanacaq. Yəni onlar üçün pis olacaq. Ona görə məsləhətim eyni səviyyədə gələcəyini gözləməyinizdir. Suallarda yəni diqqətli baxın, diqqətli işləyin, əlinizi cəhd tutun. Yəni başlayan kimi cəhd tutun. Çünki uşaqlar sonradan cəhdlənməyə başlayır. Ən böyük məsləhət vərəqləməyin kitabdan. Mən vərəqləmədim, vərəqləyən uşaqlar var idi. Vərəqləsəz ağlınız qarışacaq. Ayda rezitdə bu sualı gördüm. Görsən kosinus burada nə olur? Həm avtomatik motivasiya düşürür. Sualların hamısı gözünüz çətin görsənir. Ona görə də əsla kitabçada vərəqləməyin ki, görüm nə var, görüm nələr düşüb, görüm nəyə də çətin düşüb. Maraqlı olmamalısın çünki görüm nələr düşüb. Onsuz da işləyəsən, 3 saat qabağında da yəni o kitabsa açasın. Sən elədikcə
Fikirləş beynin 3 şey fikirləşəcək. İngilis dili fikirləşəcək, ortada Azərbaycan dili fikirləşəcək, burada da riyaziyyat. Suallar da gözündə əjdaha kimi görsənir ilk baxışda. Gözünüzdə sürüşməsin heç bir suala. Ay ingilis lisinini yazanın həm qrammatikasına baxım, ya bir dənə riyaziyyata baxım, qayıdım. Eləməyin onu, heç vaxt eləməyin. Mənim gözüm sürüşürdü qrammatikasına. Tez qayıtdım lisingdəki, onsuz lisingi yazandan sonra qammatikanı yaza biləcəm də, qaçmır ki, sual ordadır. Diqqətli olun. Diqqətli, stressiz, həyəcanlanmayın. Yəni həyəcansız olun. Biliyinizə inanın. Onsuz da yəni nə bilirsinizsə onu yazasınız. İnsan bilmədiyini necə yazsın? Ona görə beynimizə yer etməyin ki, bilmirəm. Onda bildiyiniz də bilmirəm kimi yerdəsiz. Həmişə pozitiv fikirləşin. Yəni bir şey ki, elə şeylər olurdu ki, müəllimə sinifdə soruşurdu qaydan bizdən. Bilməsəm belə düz olduğuna inandığım bir şey deyirdim, ağlımda qalan bir şey. Düz olurdu həqiqətən. Yəni müəllimə də özü belə duruxsunurdu ki, məsələn deyir ki, bu gün müəlliməyə mən demişəm ki, mən qaydanı oxumamışam da. Halbuki müəllimənin dediyi şeylərdən qayda yadımdadır. Düz olduğuna inandığım şeyi deyirdim, həqiqətən o düz çıxırdı. Ona görə qorxmayın, çəkinməyin. Sualınız olsa da 2 gündür. Gecə yəni səhv eləmirəmsə 1-də olsa, 2-də olsa müəlliməyə sualınızı verin, son dəqiqəyə kimi. Onu da yararlanın. Nə qədər oyaq olurdum imtahana qədər. Yenə də oyaq olacağam ki, bir dənə sualınız olar, verərsiniz. Bir də bunu bilirəm, təkrarlamayın, deməyin, bütün suallara üzdən baxın. Yəni adi o isim, cisim, qisim, yəni o tip sözləri belə təkrarlayın, deməyin bilirəm. Onlar da düşə bilər. Onlar bir şey ki, bizə düşmədi. Mən şəxsən oradan ehtimal edirəm ki, oradan da sizə düşə bilər. Fikir verdinizsə, indiyə kimi biz fonetikadan əziyyət çəkirdik ki, bu sözün tələffüzü necədir, bu sözün tələffüzü. Bilirsiniz nə qaydasından düşdü? Saitin yanında cingiltili gəlir, samitin yanında kar gəlir. Adi bir şey. Amma çox uşaq o açıq-aşkarda yenə çaşdı ki, cığdı, girdi. Halbuki uşaq bilsə ki, saitdən əvvəl cingiltili gəlir, onun cığ olduğunu biləcəkdir də. O da onu cığla kını səhv yazsaz, orada cingiltili sayı soruşur. O variantda səhv gedir. Biri götürsəz bir dəfəlik səhv gedir. Yəni məsləhətim onlara diqqət eləməyinizdir, o kiçik məqamlara. Biz beynimizi çox yormayın. Son gün deyirlər dincəlmək. Dincəlmək o demək deyil ki, bütün gün telefona baxasan. Çıxıb dostunuzla gəzə bilərsiniz, amma belə şəhərə gedim, əylənim yox. Çünki düzünü danışaq, nə qədər yaxşı vaxt keçirsəz də, o əylənmək insanı dəhşət yorur. Yəni gələsiz evə ayaqlarınız ağrıyacaq, bədəniniz ağrıyacaq, səhər oyanmaq istəməyəsiniz. İmtahana da belə baxanda 11-də başlayırsan, 11-də oyanmırsan ki, 11-dən tez oyanırsan da, sən 9-da oyanırsan, lap 8-də oyanırsan. Mən 8-də oyanmışdım şəxsən. Yəni məsləhətim odur ki, gedim gəzim, tozum eləməyin. İmtahandan sonra, imtahandan çıxanda, imtahan səhərsi gün gəzəsiz sonsuz vaxtınız olacaq. Prosta təmiz hava alın. Ya nə bilim, xoş bir insanla söhbət eləyin, nə bilim, müəlliməvizlə söhbət eləyin, müəllimə danışın, məsləhət alın. Dərslə də beyninizi yormayın. Yəni kruqusda dərs. Biz doğrudan toplaşmışdıq da bir gün əvvəldən. Hə, motivasiya olsun deyə. Biz elə motivasiya ilə yol saldıq uşaqları, elə şeylə. Tək ki siz də qəşəng motivasiya ilə qaydasınız. Bəli, mütləq uşaqlar. Tək siz də xoş xəbərlə qaydasınız. Bu videonu ona görə çəkmək istədik. Yəni imtahanı uğurlu vermiş, uğurla bu müharibədən uğurla çıxmış şagirdimdən istədim ki, belə bir video olsun ki, siz həmişə məndən eşidirsiniz, amma əyani bir özündən eşidəsiniz ki, o necə vaxtını bölüb, nələrdə diqqətli olmaq lazımdır. Yəni öz məsləhətlərini verməsini istədim, sağ olsun o da verdi, qəşəng məsləhətlərini verdi. Başqa əlavə varmı Rəsul? Başqa məsələn Azərbaycan dilində nələrə belə fikir versinlər ki, vaxt çatsın, riyaziyyatda nələrə fikir versinlər? Məsələn, qrammatikada bir məqam var ki, orada xitab vermişdi, 2 dənə xitab idi. Amma elə vermişdi ki, bəli, mübtədaya oxşuyurdu. Üstünə ona aid sual vermişdi cədvəldə. Ona çox fikir verin. Onun da altında xəbərin həmcinsliyini vermişdi, səhv eləmirəmsə. Onlara çox diqqət edin. Sən o mübtəda kimi görəsən, orada sırf mübtəda desə, düzdür. Yəqin ki, eyni sual düşməyəcək, amma yenə də o tip suallara görə deyirəm. Mübtədanı götürəsən. Halbuki altındakı xəbərdir orada baş üzv olan. Yəni ona görə onlara diqqət yetirin. Qrammatikanı yenə dediyim kimi bir dəfəlik diqqətli işləyin, yəni diqqətlə baxın. Vaxtınız olsa nə gözəl, ikinci dəfə baxarsınız, lap əla olar sizə. Amma o səhv eləməyin ki, sınaqda kimi, yəni bu sınaq deyil də, imtahandır. Sınaq kimi baxın, amma imtahandır. Bilin ki, bunun geri dönüşü olmur da ki, gələn sınaq artıraram. Yəni buraxılış bir dəfə olur, ən azından blokun 2 dəfə şansınız olur ki, bloku cavab verəsiniz. Baxın suala diqqətlə. Yaza bilməsəz dairəliyin, ulduz qoyun, qayıdıb ona baxarsınız. Bir var bir sualı 5 dəqiqə keçirəsiniz, oradan 2 sualınız gedir. Ya mətni çatdırmayasınız. Bir var mətni çatdırasınız, uzaq bir sualınız gedir. Yəni bəllidir ki, bütün uşaqlar 300 gözləmir. Yəni siz orada gözləməyin ki, ayda bir səhvim oldu, fisioda bütün imtahanım getdi. Demirəm, onun da qədrini bilin, yəni 2-5 balını da qədrini bilin qapalılardan. Amma yenə də o bir suala görə 3-4 sualınızı hədər eləməyin, vaxt itirməyin. Eyni şey riyaziyyata da aiddir, ingilisə də. Mən ingilisi bilirsiniz, esseni elədim. Esseni kitabçaya da yazmadım. Orada yazdım ki, orada arzudan soruşurdu uşaqlar arzusunu niyə reallaşdırmaq istəyirsiniz səbəbində. Orada bir dənə ağlıma, heç real olmasa da olur.
Ora bir dənə futbol yazdım. Bir də ki, kid yazdım açar söz olaraq. Mən Sonra da kodlaşma vərəqində rahat hə, essedə yazdım ki, nə bilim uşaqda futbolçu olmaq istirdim. Çünki onların maşını, pulu, şöhrəti olduğunu düşünürdüm. O kid sözündə niyə yazdım deyirsə, indi hamısını ingiliscə yazmışam, o heç məlum məsələdir. Orada şey qeyd edirdim ki, mənə görə hər bir oğlan uşağı uşaqlığında ən azı bir dəfə futbolçu olmaq istəyir də. Yəni bu məlum bir şeydir ki, bir çox oğlan uşağı futbolçu olmaq istəyir. Çünki onlar sizdən fərqli bir fikir istəyir. Bir də ki, verdiyi suala 100% cavab verməz. Mən birinci cümlədə cavab verdim ilk sualına ki, hansı uşaq arzumu reallaşdırmaq istəyərdim. Ən axırda da ümumiləşdirdim, yazdım ki, bunlar səbəblərdir. Çünki and why vermişdik orada, yəni niyə istəyirsən. Orada bir sualına cavab versəz, ikincini yaddan çıxarmayın. Mövzudan qaçmayın. Sən yaza-yaza arada bir göz gəzdirim, görüm mövzudan kənara çıxmamışam. Sonradan futboldan gedəsiz, nə bilim, başqa bir şeyə. Biznesə. Yəni futbol oynamağa, biznesə düz götürməyəcəklər. Ona da diqqət yetirin. Yəni Azərbaycanda məsləhətim bu qədər. Riyaziyyat da yazmasaz, yəni belə çıxmasın, riyaziyyatım mənim hamı gələndə məndən riyaziyyatı soruşurdu. Halbuki riyaziyyatın açıqlarını çox da möhtəşəm yazmamışam, pis də yazmamışam, normal yazmışam. Riyaziyyatın açığını yaza bilməyəndə keçin o birisinə. Demin ayda bir sualım getdi. Bu dəqiqə tapacağam. 2 sualı şəxsən keçdim, sonra qayıtdım, yazdım. O olimpiada sualından fikirləşin ki, birinci o suala baxmışdım, yəni gözümə o çatmışdı. Birinci olimpiada sualından başlamışdım da mən gördüm, biraz uzun gedir, saxladım onu, o birisini işlədim. Sonra qayıtdım, onu da yazdım. Yəni şərt o deyil ki, 1 2 3 4 5 Onu gedəsiz. yazdın bu arada? Yazdım hə. Əcdar. Bu qədərdir məsləhətimiz. Yəni biraz uzun oldu video, amma əminəm ki, imtahana gedənlər baxacaq bu videoya. Yəni bura qədər baxanlar kommentə sonra müəllimə ürək işarəsi qoyar. İnşallah oğullar sizə yaxşı olacaq. Çox sağ olun. Bəli, inşallah. Rəsul həqiqətən də 3 il. 2 il dedim, bayaq 3 il. 3 il Rəsul mənim şagirdim olub. Artıq inşallah yola salırıq bu il universitetə. Şagird deyil, tələbədir inşallah. Ya ADA Universitetini soruşanlar olacaq 100%. Ya ADA Universitetini seçəcək, ya da UNIC. Bir də Bakı Ali Neft Məktəbi də alındı. Biraz fikrim yayınıb oradan, amma nisbətən, yəni bu 3 universitetdir. Bir də universitet seçimimiz düz, o biraz sonraya qalacaq. O videomu əminəm ki, yeni çəkəcəyik. Universitet seçiminizi valideynləriniz nə desə də imtahanda o ağızda salmayın ki, ayda mən bu universiteti istəyirəm, mən nəyə görə yazıram. Orada hamısı unudun, sonrasını unudun. Orada bir də imtahanı yazın da. Sizin nəticəniz yuxarı olandan sonra istədiyiniz yerə inşallah ki, girəsiniz. Yuxarı yeriniz gözləməyin. Sən universitet sən. Yəni eyni şey. Orada gözləməyin ki, valideynim qoymur, mən niyə oxuyuram, həvəsim olmayan bir şey görə. Sən yaz, bəlkə axırda bir şey dəyişdi. Yəni əminəm ki, o valideynləriniz də sizin yaxşılığınızı istəyir, elə deyir. Amma olsa kodlaşdırma eləyəndə özünüz istədiyiniz eləyir. Həm də əlində yaxşı bal olandan sonra hər şey mümkündür. Deyəsiniz ki, mən yığmışam da balı, yəni mən bunu haqq eləyirəm türklər demişkən. Yəni inanıram ki, valideyniniz də onu da istədiyiniz. Niyə istəyin, həvəsdən düşməyin. Bir də buraxılışdan sonra çox uşaq bloka motivasiyadan düşür. Nə badə şeyləmir ki, oxumaq istəmirəm. Çünki əgər motivasiyadan düşsəz, elə o 2 illik, 3 illik əziyyətiniz gedəcək də. Yəni bir şey ki, 2 il hazırlaşmısan, bircə imtahandan çıxdığına görə deyirsən ki, mən hazırlaşmıram bundan sonra. Ay sağ ol, danış Rəsul, danış. Və Rəsul bu arada dünən buraxılış təzəcə müharibədən çıxıb, dedim uşaqlar 2-3 gün dincəlsin. Dünən Rəsul riyaziyyata gəlmişdi. Blok fənninə sözü Azərbaycan falan artıq dayandırıb, çünki normal olaraq birinci qrupdur. Biraz da oxumaq istərdim, amma arada bir mətn işləmə ürəyimə keçir. Doğrudan, günə bir mətn. Bayaq evdə deyirəm ki, bəs buraxılış ikinci zona ondan sonra bəlkə götürüm 3 saat işlədim, sonra ağlımdan çıxıb ki, mən buraxılışı vermişəm. Bəli. Baxacam amma, sizin də buraxışımıza baxacam uşaqlar. Onda da inşallah fikirlərimizi bölüşərik bir yerdə, analiz edərik. Rəsulu ərizə yazıb bir imtahana göndərək. Kimdə nə sual olsa həqiqətən deyirəm, mənə yazsın, olsa dərslərdən vaxtım olanda cavablandıracam, yəni o barədə narahat olmayın. 3-4 tələbə var ki, mənə yazıb ki, bəs imtahanı necə vermisiniz, neynədiniz, hamısına məsləhətimi yazmışam. Səsli olaraq da deyə bilərəm, belə mesaj olaraq da yaza bilərəm, o fərqi yoxdur mənə. Yəni videoda onsuz da 99%-in dediyi, ola bilsin kiçik məqamlar yadımdan çıxıb, onu da soruşarsınız. Yəni 10-cu siniflərdə nə isə lazım olsa, onlara da məsləhət verə bilərəm. Çünki onda mən oxudum. Amma 11-dəki qədər, normal olaraq 11-dəki qədər əziyyət çəkmədim. 10-cu siniflərdə məsləhət verə bilərəm ki, bir çox uşaq riyaziyyatdan, Azərbaycan dilindən, ingilisdən əziyyət çəkir, elə blok fənlərindən əlavə də. Yəni, onlar da məsləhətim ola bilər. Çünki özüm də işlətmişəm o məsləhətləri. Məsləhətlərin də bir çox hissəsi son müəllimədən gəlir. Fikir verdinizsə, eyni sözləri deyirik çox vaxt. Doğrudan, bəli. Həqiqətən də eyni şeylər deyirik. Heç nə Rəsul bəy, çox xoş oldu. Sağ olun. Rəsul məndən uzundur, oturanda. Biraz dik durmuram. 1.92 metr. Bəli.
Hə uşaqlar, ümid edirəm bura qədər izləmisiniz və yararlı olub. Rəsula da bir daha təşəkkürlər. İnşallah Rəsul sənin uğurunu bölüşəm. İnşallah. Sənin timsalında bütün şagirdlərimizin inşallah uğurunu bölüşək. İstədiyin fakültədən uşaqlar tələbə adını qazanacaqsınız. Buna inanın, xahiş edirəm. Bloka da həvəsiniz ölməsin. Universitet həyatı, üzr sən sözünüzü kəsdim. Universitet həyatınızı fikirləşin. Bir şey ki, universitetə girəndən sonra həyat o qədər gözəlləşəcək. Özünüzə də vaxt ayıra bilərsiniz. Təzə dostlar, təzə belə öz aramızda kurğunuz olacaq, nə bilim. Kurğu yoxdur. Yeni yerlərə gedəsiniz. Yəni maraqlı olacaq sizin üçün. Yəni 11-i qurtarırsınız da. Yəni bundan sonra siz nə düz universitet imtahanına hazırlaşasınız. O heç o onsuz normal bir şeydir. Nə bir də blok verəsiniz, nə buraxılır. Elə bir maydan, iyundan sonra səhv eləmirəmsə, rahatlaşarsınız. Avqustda cavablarınızı biləsiniz inşallah xeyirli, yaxşı cavablarla. Sentyabrda artıq universitetin 2 kombinim nə olsun, problem olsun. İnşallah o problem hamımızın başına gəlsin ki, mən bu gün universitetin ilk günü nə geyinim. Tək dərdiniz həyatda bol olsun uşaqlar. Videonu belə sonlandıraq mı yoxsa? Sonlandıraq. Bir sözlə birinci zonalar, son olaraq belə deyim, birinci zonalar həyəcanınızı, stresinizi, depressiyanızı başa düşürəm. Artıq bunları bir kənara qoymaq lazımdır. Ölkə üçün olub, tək sənin üçün pis keçmək üçün imtahan hamı üçün zəif keçir. Sadəcə olaraq çox sürətli işləyə bilən uşaqlar üçün imtahan yaxşı keçdi. Biz əsas odur önümüzə baxmalıyıq. Əgər indi mübarizəni dayandıran uşaqlar uduzacaq. Həqiqətən deyirəm, ay mənim imtahanım yaxşı keçmədi, mən depressiyadayım artıq, mənim vəziyyətim pisdir, hər şey batdı, hər şeyin sonudur. Bunu deyən uşaqlar bloka zəif hazırlaşacaq, həvəsdən düşmüş uşaqlar xahiş edirəm indidən hazırlaşmasın. Çünki həvəsli şəkildə bloka hazırlaşanlar ayağa qalxıb 2 qat buraxılışın heyfini blokdan çıxan uşaqlar qazanacaq. Onlar universitetə qəbul olacaq, görərsiniz. Bax indi imtahan zəif keçən uşaqlar belə əgər bloka ağıllı davranıb, canlı sübutlar o qədərdir ki, buna buraxılışı ürəyincə olmayıb, xeyli aşağı, potensialına xeyli aşağı balayıb, amma 2 qat inadına daha güclü şəkildə bloka ağırlıq verib, blokdan o qədər qəşəng gözləmədiyi balayıb ki, oradakı zəiflik buradakını qapadıb. Həqiqətən deyirəm, 600-ü belə keçənlər olub da, yəni sırf buraxılışı zəif verib, amma bloka ağırlıq verənlərdən. Ona görə də siz öz seçiminizdir. Əgər nazlanmaq, ağlamaq yalandan heç birimizə kömək eləməyəcək, motivasiyadan düşmək heç birimizə kömək eləməyəcək, 2 günə toparlanıb, bloka tam qaz dalmamaq lazımdır. Seçim sənindir artıq. Blokdan bunun heyfini çox rahat çıxa bilərsən. Çünki orada artıq mətn yoxdur. Orada sən düşünmürsən ki, ay Allah 20 sual mətndən asılıdır. Mətn çox düşündürücü olsa, vaxtımı alsa nə edəcəm? Blokda elə bir şey deyil. Blokda qaydadır. Bəli, blokda artıq sən rahat olmalısan. Çətindirmi? Çətindir. Amma necə çətindir? Yəni hazırlıq müddətində keçdiyin şeylərin sonrakı hissələridir. Belə deyək, ilk 50 sual deyil test mövzularında. 50-dən 100-dən sonrakı suallardır. Sən də onları dərinliklə bilirsən. Gedib rahat yazacaqsan. Yəni bildiyin şeylərdir, qayda, bildiyin qaydadsa yazırsan. Yəni ona görə də blokda daha çox şansınız var məncə buraxılışdan. Yəni burada heyfini çıxmaq məsələsində. Ona görə də kimlər qazanacaq? Bloka həvəslə hazırlaşanlar, həvəslə hazırlaşmaq lazımdır. İkinci zonalara tövsiyəm. Rəsulun dediklərinin %100 hamısına qatılıram. Əgər təlaşınızı idarə edə bilsəz, qazandınız. Əgər vaxtınızı sürətli şəkildə, bax bu gündən, bu video paylaşandan sonra oturub saat qoyub, budilnik qoyub, sürətli bir şəkildə çətin sualları, sınaqları işləyə bilsəz, bu bazar günkü oyunu da udacaqsınız, bunu da deyim. Bəs Azərbaycan ilə nələr düşə bilər? Bunu da qısaca demək istəyirəm. Azərbaycan ilə məsələn, həmçinin üzvlərin üstünə çox ağırlıq salmışdı. Ona o aid özəl bir cədvəl sualı var idi. İndi əlavəyə sala bilər, əlavə ya da ümumiləşdirici cümlə düşür. Bəli, mürəkkəb cümlə. Ən böyük onu hazırlaşmışdı. Yəni mənim çox belə əziyyət çəkmirdim, amma nisbətən əziyyət çəkdiyim mövzudur ki, mən biraz qayda öyrənməklə aram yaxşı deyil. Mən sırf taktikalarla öyrənmişəm. Amma o hazırladığım taktikalar var idi. Ondan sonra heç çaşmırdım. Yəni ona necə deyim, onun sayəsində öyrənmişəm də belə deyim. Yəni məndə elə bir xasiyyət yox. Düzünü desəm mən əzbərçiliyi deməyim, oturub nəyisə oxuyub öyrənməyi çox xoşlayan insan deyiləm. Mənimki praktikadır. Mən taktikasını qoyurdum qabağıma. İşləyə-işləyə məsələn qeyd apardım ki, bu sualda belə tapılırmış, bu tip suallarda. Nə bilim, bilirsiniz ki, yəni özümüzün əlavə qeyd dəftəri olur da. Onları qeyd edəndən sonra gördüm ki, yox. Nə qədər qaydanı əzbərləməsəm də taktikaları bilirəm deyə bütün əsas şeyləri yaza bilirəm. Orada sizə çox xırda bir şey düşməyəcək. Yəni üzdən bir şey düşəcək. Təzə gözləmədiyiniz bir şey düşəcək. O da ki, bütün gözləmədiyiniz məqamları müəllimə ayırıb sizə o taktikaları öyrənsəz əla olacaq. Yəni mən müəllimə demişkən, izləyim, təxmin edeyim ki, o tabe-tabe mürəkkəb cümlədən düşəcək. Həmçinin köməkçinin hissəsinin çox qəşəng özəl sual düzdürəm. Sonra əlavələrdən düşə bilər. Əlavə, çünki həmçinin salçı əlavədir. Böyük ehtimal o yəni məsələsi düşəcək, ümumiləşdirici söz
ki, əlavədir yoxsa ümumiləşdirici söz? Onu da taktikalar müəllimimlə sizə verib. Bəli. Feilə aid 100% yəni sual olacaq məncə. Sonra ikinci dərəcəli üzvlər, birinci ümumiyyətlə baş üzvlər, yəni cümlə üzvləri mütləq yer alacaq. Onun taktikaları. Fonetik təhlil aid bir şey düşə bilər. Fonetikaya aid bəli. Məncə arxaipiyan salacaq bu dəfə. Düzgün tələffüz olunmuş sözlər seçin, ya da düzgün yazılmış sözlər seçin. Elə bir sual ola bilər. Ən azından siz bilirsiniz ki, nə düşüb, nə düşməyəcək. Ya da onun oxşar bənzər çaşdırıcı versiyası düşə bilər. Çünki insan beyin belə də bilmədiyi bir şeydən qorxur. Necə ki, bir şey bilməyəndə biz çəkirik ki, ayda necə yazacağam, nə edəcəm. Siz bilirsiniz ki, nisbətən nə olacaq, nə gözləyirsiniz, nə tip suallar. Bilirsiniz ki, bizə bu sual düşdüsə, sizə düşmə ehtimalı azaldı. Amma biz bilmirdik ki, bu sual bizə düşəcək, yoxsa bu sual. Ona görə siz həm o suallara, bizə düşən suallara diqqətlə baxın, həm də ondan əlavə mövzulara nəzər yetirsəz, onsuz yəni qrammatika səhvsiz, yəni taktikalarını öyrənsəz, səhvsiz gələcək. Bir dənə öz-özünüzü sıxmayın, rahat olun, öyrəndiyiniz şeyləri... Əvəzliyi də xüsusilə təkrar eləyin, Əvəzlikdən bizə çox xırda məqam düşmüşdü, sadəcə iki əvəzliyin işləmləməsini soruşmuşdu, orada şəxs əvəzliyi, yəni o üçün sizə daha fərqlisi düşsün. Bu dəfə əvəzliyi belə detallı sala bilər, sonra köməkçilik hissəsini detallı sala bilər, bəli, bağlayıcı, qoşma, ədat, o tümünü. Bəli, odur. Sonra cümlə üzvləri 100% düşəcək, söz birləşmələri yenə əlaqəli nəsə düşəcək. Mürəkkəb cümlənin düşmə ehtimalı da böyükdür. Tabiir mürəkkəb cümlələr ki ilə bağlanan, əgərlə bağlanan, hərçəndlə bağlanan. Sxemə çox fikir verin o. Budaqdan başa. Bəli. Yəni belə uşaqlar, əsas ehtimallarımız bunlardır. Ona görə də qızıl qaydanın hər birini təkrarlamaq lazımdır. Əslində qızıl qaydaları bilsəz orada sadəcə diqqətli olmaq lazımdır. Diqqətdən qaçan bir şey olmasın. Ara söz də düşə bilər bu arada. Ara sözdə fərqli versiyasını sala bilər. Bütün modal sözlər ara sözdə, amma bütün ara sözlər modal sözlər. Durğu işarələrinə aid bir sual sala bilər. Vasitəli vasitəsini ilk şəklində salmışdı bu dəfə. Vasitəli vasitəsini ilkin birbaşa özünü salmışdı. Bu dəfə isə belə dialoq şəklində qoşma nöqtə qoyulub aşağı tire keçirilən. Ona da bir təkrar baxarsınız, nələrə diqqət yetirmək lazımdır. Əvəzlikdən özəl bir sual düşə bilər. Feilə aid 100% isə bir bağlantılı bir sual olacaq. Cümlənin sadə cümlənin şəxsi növlərinə aid də sual düşə bilər ki, yəni tərəflərdən hansı müəyyən şəxsdir, hansı qeyri-müəyyən şəxsdir və s. Yəni uşaqlar, ümumi başdan ayağa proqramı bir qeydləri konspekt şəklində təkrarlamağa ehtiyac var. Təkrarlamaq lazımdır. Əgər onları təkrarlasanız, orta hazır olacaqsınız. Mətnlərdən nə düşə bilər? Məncə üslubu zənginləşdirmə yenə düşəcək. 100%. Məncə hə, sadəcə bir cümləni yeni soruşacaq bu dəfə. Başda iki cümləni bilmirəm. Vaxtınızı sınayır çünki. Daha sonra nöqtələr məncə yenə düşəcək, amma nöqtələr bu dəfə məcazi mənalı ifadə ilə tamamla deyə bilər. Sonra üslubiyyata aid başqa tipdə düşə bilər, Eylerven də düşə bilər, nümunə mətndə verə bilər. Çünki mən onu çox gözləyirdim, düşmədi bizə. Demin 20 sınavında çox istifadə olundu. Onu ya bu ildən ya da gələn ildən başlayacaq çox salmağa. Eylerven uşaqlar mətn çərçivədəki mətndən əsas mətnin sübut səhvlərinin müqayisəsi, bəli, ortaq nə yazacağınızı bilirsiniz. Eylervində diqqətli olun. Həmişə oradan vurur ki, bəlkə ortaq gedir, amma bu sual olsun. Daha sonra doğru yanlış cədvəllərdə diqqətli olun. Mətnin ideyası düşə bilər. Hə, xülasə tezis sala bilər. Deyər ki, 6-cı abzasa aid tezis yazın məsələn, o da düşə bilər. Sonra nə düşə bilər? Mətnə aid doğru yanlış fikir olsa mütləq olur. Ya da səbəbini müəyyən etmək olarmı, olmazmı? Müddəa faktın birini də göstərəm mən. Amma bu da fərqli versiyası ola bilər. Səfər ola bilsin müddəa verdi faktı bizə. Bəli, ya da səbəb nəticə cədvəldə. Səbəb nəticə cədvəl düşmüşdü. Səbəb nəticə yox, o da ola bilər. Səbəb nəticə düşə bilər. Səbəb nəticə cədvəl düşə bilər. Orada da birbaşa diqqətli olun ki, nəticənin birbaşa səbəb olsun ya da səbəbin nəticəsini yazırsansa birbaşa nəticəsi olsun. Nəticənin nəticəsini yazma. Birbaşa bu hadisənin nəticəsi nədir? Onu yazırsan. Yəni mətndən dəqiqləşdirmək lazımdır. Ümumiyyətlə bütün məncə açıq suallarda nə qədər mətn diqqətli oxusan da belə tez bir dənə mətnin o hissəsinə baxıb dəqiqləşdirmək. Mən elə yazmışam hamısını. Yəni bir dəfə ağlımda qalan çünki arxalanmayın ona. Sən oxuyarsan beynin elə bilər Cormaxan şey eləyib, deyib o sözü. Halbuki Toxtamış xana aid olur. Yəni onu gəlin 100% dəqiqləşdirin. O vaxtım çatmayacaq məsələsinə görə onu baxmamazlıq eləməyin. Yəni peşman olarsınız həqiqətən deyirəm ki, ona təzədən baxın. 2 saniyə gedir dostlar. Bir dənə tez bir yuxarı dəqiqləşdirin. Ona görə deyirəm, işarə qoyun ki, məsələn burada bu məqam oldu. Belə müəllimə demişəm, nazlı yazmır. Sadəcə bir dənə beləsinə işarə qoyun ki, bu hissədir. Yəni açıq sualları kitabçaya köçürüm, detallı, qəşəng xəttlə yazım. Yox, o boşuna vaxt keçirir. Kitabda səndə qalacaq. Ora elə şifrəli şeylər yaz ki, sən sadəcə koddaşdırmada ağlına düşsün. Demirəm bomboş qoy açıq sualları. Birdən sonra da koddaşdırma vərəqində nə yazacağını xatırlamazsan. Sadəcə işarə. Hə, sadəcə məsələn deyirsən ki, falan abzasdan falan şeylər yazacaqsan bura. Əziz falan kəs, məsələn, belə bir şey deyə bilərsən. Onsuz potensial cavabları mətn oxuyanda biləsiniz, mən elə elədim. Mətn oxuyanda ağlınıza şuuraltı analiz edin ki, bu sual, bu hissə hansı sualın cavabı ola bilər.
yüngül işarə qoyulur. Məndə o qədər oldu ki, o nə bilim qalaya dırmaşmaları, nə bilim o keçiddə olmalarsa, mən dedim ki, hələ mətni qurtarmamış. Bunlara aid sual düşəcək. Ora ağlımda saxladım ki, bu hissədə bundan söhbət gedir. Yəni ona çox fikir verin. Potensial cavabları onsuz biləsiniz ki, siz yəni hansı suallar nəyin cavabı olacaq. Orada sənə deməyəcək ki, nə bilim hava günəşli ya yox. Yəni düz bəzi mətnlərdə o da düşür. Amma yəni bəllidir ki, bədii mətndirsə elə bir şey soruşmayacaq sənin. Sənin ümumi bir hissəni soruşacaq, nə bilim fikri soruşacaq. Yəni xırda bir şeylərdir. Bəli, doğrudur. Yəni belə uşaqlar əsas odur diqqətli olmaq. Deməli son belə videonu ümumiləşdirsək, diqqətli olmaq, sual diqqətli oxumaq. Bir də başlayan kimi sürətli başlamaq. Getdikcə sürətlənmək yox, nazlan yox. Başlayan kimi sürətli başlamaq. İçdiyin sualların üstündə qalmamaq. Bir də özlərini imtahan həyəcanı deyə anlatmasınlar. Özünüzə yerdirirsiniz onu. Yəni düz həyəcanlı olanlarınız var, amma öz-özünə yeridənlər də var. Uşaqlar görmüşəm ki, əslində normalda çox həyəcanlanan uşaq deyil. Deyir imtahan həyəcanı, imtahan gəldi. Dedikcə öz-özünü həyəcanlandırır. Öz-özünə neqativ bir enerji yükləyirsən. Pozitiv fikirləşin. Nə qədər pozitiv fikirləşsəz, o qədər yaxşı olacaq. Manifest kimi demirəm, yəni manifestin. Sadəcə pozitiv fikirləşin. Pis fikirləşin. Bir şey ki, bu sənə həll eləyirsə bir qismini, nə bilim, qoyduğun məqsədin, sən ora pozitiv getməlisən. Yəni olacaq ən pis ehtimal bildiklərinizin hamısını yazasınız. Yəni, uzağı yaxşı ehtimalda bilmədiyiniz də bir tərif çıxardıb oradan yazasınız. Təki bilmədiyiniz olmasın, yəni yaxşı olacaq inşallah. İnşallah, bəli. Hər birinizə uğurlar arzu edirik uşaqlar. Hər şey çox yaxşı olacaq. Rəsul da müsbət düşünür, müsbət. Həqiqətən Rəsul insanın keyfi olmasa belə, Rəsul qapıdan içəri girirsə, yəni bütün qrupun keyfi açılır. Bütün qrup şənlənir. Ona görə də həqiqətən pozitiv enerjisindən, aurasından onu da çəkir. Müsbət düşünür. Məsələn, nəzarətçidə onda yaxşı insan düşür təsadüfən. Nəzarətçilərin də bu arada böyük bir problemdir. Bu nəzarət məsələsi biraz sərt olmaqları. Nəysə, bir sözlə müsbət düşünən həqiqətən müsbətdir. Bilirəm, belə çox şablon səslənir, amma canlı nümunəsi də yəni özüm sırf çəkmək istəyirəm. Mən keçəndən deyirdim ki, 9-da mənim nəzarətim yaxşı düşsün, gələn inşallah 11-də də yaxşı düşəcək deyə inanırdım ona. Nəzarətimiz bir şey ki, gəldi bir-iki dəfə yanımdan keçdi, amma belə başını ziləyib baxmadı. Otaqda da çox yerimirdi. Gördü ki, hər dəfə yanımdan keçəndə yüngül yavaşlayır əlim. Onsuz baxırdı ki, başımı aşağı salıb işləyirəm də. Sonra gəlməməyə başladı, ümumi nəzər yetirirdi. Sakitcə dururdu, imtahan qabağı bizlə söhbət apardı ki, bəs buraxılışınızdır, blokunuz da var, yəni nə gözləyirsiniz, necə olacaq, yəni yaxşı olacaq. Necə olacaq dedim, yəni yaxşı olacaq mənasında. Sonra orada səhv eləmirəmsə sizə həyəcanı necə azaltmaq lazımdır, onun təlimin verəcəklər ki, nəfəs alma qaydası, nə etmək lazımdır ki, həyəcan azalsın. Bir də hələ yadıma nə düşdü? Təsəvvür edin ki, Rəsul bütün bunları xəstə halından elədi. Yəni Rəsul, həqiqətən Rəsul imtahan günü çıxıb gələndə, biz onun da uşaqlarla hamımız bir yerdə kitabçasını yoxlayanda, Rəsulun üzü gözü qıpqırmızı, qrip olub və bilmir ki, başının ağrısını dərdini çəksin, bilmir imtahanı yoxlasın, bilmir imtahandan çıxıb. Yəni sanki hər şey bir yuxu kimi. Başımı belə edirdim, bir sual işlədim, başımı belə edirdim. Həqiqətən də o halınla belə, baş ağrısından, nə bilim, qriplə, sonra gözü acışırmış deyəsən. Yəni onu görməzdən gələ bilərsiniz. Ağrını siz mənə yüklədiyicə şey olur da, yəni o ağrıdır. Yəni mənə yükləməsəz ona ki, ayda xəstələndim, mən nə edəcəm? Başın ağrımağına fokuslansan ki, başım ağrıyır, başım ağrıyır, onda fikrin qalır. İnansız imtahandan çıxanda o baş ağrısı yadıma düşdü. Bir girəndə bilirdim, bir də çıxanda. Məndəki başım ağrıyır. Valla dərman da atmadım gedəndə ki. Atmayın, qətiyyən. Ümumiyyətlə mən dərmanı son bir neçə ayda atmırdım. Başım mənim tez-tez ağrıyır. Başlayırdım, nə bilim, masaj eləməyə. Çünki dərman atdıqca təzədən atmaq istəyirsiniz, ağrıdan qaçırsınız. Həm də o sakitləşdirirdi, hazırlıq prosesinə də mane olur. Yəni ona görə, çünki istərsəməz adrenalin, həyəcan lazımdır, amma bizim bildiyimiz həyəcan yoxdur. İnsan bədənin daxilində olan həyəcandır, yoxsa o nəyisə pis fikirləşib həyəcan eləmək yox. Yəni özünüzə heç nəyi dərd eləməyin, yaxşı olacaq. Yaxşı deyil, yaxşı olacaq. Həqiqətən deyirəm, bu ölkə üzrə anlaşma quranlar, əziz yoldaşlar, əmin olun, hər biriniz tələbə adını qazanıb, o sevinci bizlə bölüşəcəksiniz. Ona görə də bugünkü günlər sadəcə kiçik bir sınaqdır. Bununla da keçməliydik, eyb yox, biraz vaxt məsələsindən sınandıq. Amma yolumuza baxmaq lazımdır. Yəni, oturub ağlaşma qurmağın kimə xeyri olacaq? Olacaqsa, gəlin bir yerdə ağlaşaq. Xeyri yoxdur, önümüzə baxmaq lazımdır, özünüzü toparlayın. 2026 dimin 3-cü müharibəsindən çıxmış. 2020 idi birinci, ikinci 2020. Ölkə üzrə hamı üçün olub da, tək sizin üçün olmayıb ki, uşaqlar. Ona görə də yolunuza davam etmək lazımdır. Yenə deyirəm, bunun heyfini blokdan çıxa bilərsiniz. Özünüzə yaxşı baxın, video çox uzun olmasın dedim, o çox uzun oldu. Bəli, çox danışdıq.
Rəsul bəyə bir daha təşəkkürlər. Gözəl fikirlərini, Siz sağ olun. məsləhətlərini bizlə bölüşdüyü üçün. İnşallah sənin də 650+ balını paylaşım. İnşallah. Niyət yox qismət. Hansı universitetdə o iki universitetdən də birini hansını istəsən inşallah qismət olsun. Tək ki hamı birinci yazdığı yerə düşsün. Amin. Bütün oxuyanlar, Amin. əziyyət çəkənlər. Yəni qarşılıqlı qayıdacaqsa. Amin. Normalda buraxılışı yaxşı yazıb bloka biraz arxalanmaq istəyirdim. Çünki tərsinə oldu. Yəni bloku yaxşı yazım, buraxılışın əvəzində oradan çıxım müəllimə demişəm. Çox uşaq deyir ki, buraxılışı bir dənə yaxşı yazım, blokdan da bu qədər bal götürsün. Buraxılışı hamı istədiyi kimi yaza bilməyib hələ ki, tək ki yazan olsun. Amma elə olmayıbsa bloku istədiyiniz kimi yazın da. Yəni şans onu da eşə bilərsiniz. Bəli. Bir şey ki, 2 dəfə blok verə bilirsiniz. Yəni o şansınızdır. Tək ki ikinciyə də ehtiyac olmasın. Yəni mən ümidvaram ki, çox uşaqda ehtiyac olmayacaq, amma hər ehtimala ona da getməyə dəyər ki, bəlkə 10 bal da bir şeydir ki, yəni pulsa düşməyə vəsilə ola bilər, istədiyin universitetə düşməyə vəsilə ola bilər. Yəni hamısı önəmlidir. Sağ olun uşaqlar, özünüzə yaxşı baxın. Hər birinizə uğurlar, ikinci zonalar, hər şey çox yaxşı olacaq. Siz artıq psixoloji olaraq da, zehni olaraq da hər cəhətdən hazırsınız. Bilirsiniz ki, nələrdən düşəcək. Bilirsiniz ki, orada sizin əsas sürətinizi yoxlayacaqlar. Yəni belə, uğurlar. İnşallah xoş xəbərlərinizi gözləyirik. Özünüzə yaxşı baxın.